Əməkdaşımız Sevinç Vaqif qızı təxminən 2 il əvvəl istifadəyə verilən bir sistem barədə, daha doğrusu bu sistemin ötən müddət ərzində nəyə yaradığı barədə bir reportaj hazırlayıb. Söhbət asan müraciətdən gedir, hansı ki bu kommunal problemlərin həlli ilə bağlı yaradılan bir tətbiqdir. Bəs istifadə necə edilibmi? Kommunal problemi olan kimsə asan müraciətə müraciət edibmi? Evinizin qarşısındakı küçənin asfalt örtüyündə zədələnmə baş verib. Hara və necə müraciət etməli olduğunu bilmirsiniz. Və ya bilsəniz belə, bir çox halda sonraki mərhələdə müraciətinizin aqibətindən bir xəbər olacağınızdan bu işdə çox da həvəsli olmursunuz. Bundan əlavə, problemlə bağlı cavabdeh qurumu və ya birbaşa səlahiyyətli şəxsi tapmaq, ona düzgün şəkildə rəsmi müraciət ünvanlamaq və ya böyük ümidlərlə cavab gözləmək də xeyli vaxt aparır. O zaman müraciətlərin asan həlli, asan müraciətdir. İctimai xarakterli kommunal, yol və nəqliyyat infrastrukturunun cari təmiri, abadlaşdırılması və təmizliyi ilə bağlı problemlərinizi asan müraciət mobil tətbiqi vasitəsilə göndərib, müsbət nəticəyə tezliklə nail olacaqsınız. Ənənəvi qaydada edilmiş vətəndaş müraciətlərindən fərqli olaraq asan müraciət sistemi vasitəsilə ünvanlanan müraciətlər sadəcə vətəndaş və müraciətin ünvanladığı qurum arasında qalmır. Müraciət açıq şəkildə informasiya sisteminə aid resursda yerləşdirildiyindən ictimai xarakter daşıyır. İctimai nəzarətin birbaşa mümkünlüyü və məlumatların bütün maraqlı tərəflər üçün açıq olması problemin həllindən cavabdeh olan qurumu operativ davranmağa təşviq edir və həmin qurum problemin ən qısa zamanda həllində maraqlı olur. Yəni, yaşadığım ərazidə mənşət tullantılarının artırılması, piyadalarla oturacaqlarla bağlı, sonra yol səki problemləri ilə bağlı məndə olan fotoşəkilləri asan müraciət portalına yükləyərək həmən portala daxil etdim və həmən problemlər aradan qaldırıldı. Asan müraciət informasiya sisteminin koordinatoru Şəhla Mövlayeva qeyd edib ki, sistemin yaradılmasına məqsəd müraciətləri mobil tətbiq vasitəsilə qeydə alıb, aidiyyatı qurumlara yönləndirməkdən ibarətdir. Sistemimiz ilkin olaraq pilot layihə olaraq Sumqayıt şəhəri, digər mərhələ olaraq hal-hazırda Bakı şəhəri və indi hal-hazırda ölkə ərazisi üzrə fəaliyyətə başlamışdır. Ən çox yolun təmiri, daha çox infrastrukturun təmizliyi, təmizliklə bağlı, yəni abadlaşdırma işləri ilə bağlı daha çox vətəndaşlar müraciətlər göndərirlər. Asan müraciət sistemi bu kimi hallarda bürokratik maneələrdən sıyrılaraq vətəndaşların üzləşdiyi problemlə bağlı rahatlıq və sürətlilik prinsipləri əsasında müraciət etməyə imkan verir. Sevinç Vaqif qızı, Samir Qasımov, Xəzər Xəbər.